Bugünkü testimizdə istifadə olunacaq alətlər: səs üçün basavik, səsi ölçmək üçün cihaz, nəmişliyi ölçmək üçün cihaz, dərəcə temperatur ölçmək üçün cihaz, bu da ki, kəsici alət. İndi isə işimizə davam. İzolyasiya məhsullarının testləri haqqında ətraflı məlumat əldə etmək üçün YouTube kanalımızı izləməyi unutmayın. Tikinti təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.